Azərbaycan tarixi turizm ehtiyatları ilə dünyaya liderlik edən Misirlə mədəni əlaqələri genişləndirməkdə maraqlıdır. Bu məqsədlə Şarm-el-Şeyxə 2 ay əvvəl açılan birbaşa reys rentabilli hesab olunur. Belə tədbirlər çərçivəsində ötən gün Misir Ərəb Respublikasının Azərbaycandakı fəvqəladə və səlahiyyətli səfiri Adel İbrahiminin iştirakı ilə mətbuat konfransı keçirildi. Bildiyiniz kimi Bakı Şarm-el-Şeyx birbaşa reysinin açılmasından 2 ay ötür. Arzu edirəm ki, gələn il bu hadisənin il dönümünü qeyd edək. Bu, iki ölkə arasında olan turizm əlaqələrinin inkişafında böyük rol oynayacaq. Tədbirdə Bakı Şarm-el-Şeyx birbaşa reysini həyata keçirən Qazaxıstan hava yollarının, Misirin aparıcı otellərinin, eləcə də yerli turizm şirkətlərinin nümayəndələri də iştirak edirdilər. Aynur Kazımova, Vasif Miradəmoğlu, Baku TV.